Hələ bu angus var, yağ içində olan ətlər. Bax, olmamdır. Görsən, bir çox. Deməli, bunun... Deməli, bir kilosu bunun 80 manat. Bir kilosu 80 manatı bəlkə. Deməli, bu ət, əlində gördüyün ət düşür. 258 dolar. Buna bax, ən bahalı ət budur. Bu at adamla danışır da. Deməli, bunun 500 qramı 24 dolar. Taksla 25 dolar. 100 manat. Mən onu yesən gələ 78 dolar. Burada amma görün nə tərz olurlar da. Məsələn, onda buradan gəlirsən, görsən, bunlar hamısı rəhtlərdən. Amma burada görsən, hamısı rəhtlərdən. Bu bizim parçalardandır. Bu ücə düşür qiyməti. Bak görsən, bu eyni çəkidədir bayaqkindən. Bu ama 30 dollardır. Ondan sonra bu bak görsən, bir paçka 41 dollardır. Buradan düşür gəlir. Əsas tayfını görsənim sənə bak. Buna bak. Antrikot hazır. 20 dollar. Bölüblər. Bunlar da porkdur. Donuz yani burada en ucuz şeydir de. Demeli daim. Bu boyda paçkadır. Yekil 15 dolar. Bunun da bak daim yazıb ki burada 1.49'a. Yani bunun kilosu donuzun bilmem de indi bu hansı sesi. 2 manat. Bu da porkdur bak.